Hərbiyinizi salamlayıram. Hoş gördük, dəyərli izləyicilər. Rusiyanın siyasi dairələrində ciddi narahatlıq hökm sürür. Ermənistanın son davranışları Kremldə çaşqınlıq yaradıb və hazırda Kremlə yaxın media qurumları Paşinyan hakimiyyətini ciddi şəkildə tənqid etməyə başlayıblar. Rəsmi Yerevana yönəlik tənqid atəşinin məzmunu əsasən bir sual üzərindən arqumentləşdirilir. Rus siyasi şərhlər Türkiyə Ermənistan'a niyə lazımdır sualına cavab tapmağa çalışırlar və bu sualın cavabını da dərhal Ermənistanın baş naziri Nikol Paşinyanın etibarsız siyasətçi olmasına bağlayırlar. Məsələ ondadır ki, rəsmi Yerevan hər dəfə Rusiyanı məyus eləyəndə Erməni baş nazirinin Soros fondunun ixtiradı olması dərhal xatırladılır. Hesab edilir ki, o Kremlə münasibətdə qəti, yəni səmimi deyil və heç vaxt olmayacaq. Çünki onun hakimiyyətə gəlişi Kremlinin geosiyasi manevlərinə bağlı deyil və bu səbəbdən də Erməni baş nazir müxtəlif vaxtlarda hansı mövqeyə meyllənməsindən aslı olmayaraq həmişə özünü ictiad edənlərə sadiq qalacaq. Maraqlıdır ki, bu məsələdə rus kəşfçilər müəyyən mənada haqlı görünürlər. Çünki Erməni baş nazir öz hakimiyyəti dövründə heç vaxt stabil siyasi kurs yuritməyib. 44 günün savaş dövründə demək olar ki, hər gün Rusiya prezidenti Vladimir Putinə zəng eliyərək müharibənin dayandırılmasında yardım istəyib və buna nail olduqdan bir qədər sonra Kremlin məyus eliyən açıqlamalar verib. Məsələ ondadı ki, baş nazir Paşinyan savaştan sonra Ermənistanın Biabürci məğlubiyyətinin əsas günahını məs Rusiyanın üzərinə yükləməyə cəhd göstərdi. O bir tərəfdən Rusiyanı öz hərbi müttəfiqliy öhdəliklərini yerinə yetirməməkdə qınayırdı, digər tərəfdən isə Rusiyanı Ermənistana köhnə və yararsız silahlar satmaqda ittiham eləyirdi. Halbuki heçcəsə sir deyil ki, Rusiya Ermənistana silah satmayib, hədiyyə eləyib. Onun böyük qalmaqala səbəb olmuş İskəndər partlamağı açıqlaması dünya silah bazarında Rusiya hərbi texnikasının imicinə vurulmuş ən ciddi zərbə hesab olunur. Sonrakı mərhələdə Erməni baş nazir Rusiyanın hərbi müttəfiqliyət çətirindən imtina eliyib. Amerika və Fransa sığınmağa cəhd göstərdi. Ancaq bu kifayət qədər gəliz məsələ olduğundan çox tezliklə yenidən Kremlin orbitində daha məmnun olduğunu bəyan elədi. Rusiyanı Ermənistanın təhlükəsizlik sistemində əsas faktor kimi qəbul etdi və Kremldən həm Ermənistan ordusunun rekonstruksiya siyasəti, həm də növbəti dəfə hərbi texnik hədiyyəsi ilə bağlı təminatlar aldı. Ancaq Erməni baş nazirin Kremldən belə anlaşma mühdədi iczasındə uzun müddət qala bilməyəcəyi heç cəstə şübhə doğurmur. Çünki bu onun xarakterinə qətiyan uyğun gəlmir. Üstəlik, rəsmi iravanın Kremlin himayə çətiri altında boylanaraq yoluna davam etməsinə əngəl olan kifayət qədər ciddi faktorlar mövcuddur. Birincisi, Rusiyanın rekonstruksiya edəcəyi Ermənistan ordusu ölkənin təhlükəsizliyinə təminat vermək qabiliyyətində olmayacaq. Bunu rəsmiravan tam dəqiqliyi ilə anlayır. Çünki Ermənistanın hərbi, siyasi və maliyyə-iqtisadi cəhətdən Azərbaycanla rəqabət aparmaq şansları bundan sonra böyük ehtimalla heç vaxt olmayacaq. Üstəlik Azərbaycanın arxasında NATO ölkəsi olan Türkiyənin müttəfiqlik faktoru da var. Bu faktor rəsmi İrvanın güvənə biləcəyi Rusiya amilini neytrallaşdırmağa qadirdir. Digər tərəfdən rəsmi İrvanın bu dəfə Rusiyadan daha müasir silahlar almaq ümidləri də özünü doğrultmur. Düzdür Ermənistan müdafiə naziri Arşak Karapetyan məsələn yeni rus avtomatlarını özü şəxsən sınaqdan çıxarmağa nail olub. Ancaq müasir rus silahlarının alınması əl çatmaz olaraq qalır. Çünki heç bir ölkə özünün ən müasir silah növlərini başqa dövlətə pulsuz verməz. Ermənistanınsa yeni silahlar alacaq parası yoxdur. Deməli yenə də Kremlin hədiyyə eləyəcəyi köhnə hərbi texnika ilə kifayətlənərək Rusiyanın silah zibilliyi rolunu oynamaq taleyinə barışmaq olacaq. Nəhayət Rusiyanın orbitində qalmaq Ermənistana Kremlin təlimatları ilə idarə olunan forpost statusundan daha yaxşı heçnə vəd edəmir. Üstəlik Kreml Ermənistanın düşdüyü dərin sosial-iqtisadi böhrandan çıxması üçün rəsmi Yerevana hava su kimi lazım olan maliyyə dəstəyi vermə imkanından da uzaqdır. Kreml nəinki buna həvəs göstərmir, hətta bu barədə eşitmək belə istəmir. Belə olan təqdirdə Ermənistanın indiki ağır böhran vəziyyətindən çıxması qətiyyə mümkün deyil. Zamansa gözləmir, hər ötən gün Ermənistanı fəlakətdə daha da yaxınlaşdırır. Ona görə də rəsmi İrvan alternativ variantlara axtarmaq məcburiyyətində qalıb və bu alternativ variantlarsa Rusiyanın məmnun etməyəcək istiqamətdədir. Maraqlıdır ki, Paşinyan hakimiyyəti dolayısı manevrlərlə alternativ inkişaf istiqamətlərinə yönəlməyə canadır. Rəsmi İrvan xilas pəncerasının o qədər də uzaq da deyil, lap yaxınında olduğunu bilir. Ancaq Ermənistanda hələ də güclü olan Rusiya meylli Qarabağ qılanı Paşinyan hakimiyyətini həmin xilas pəncərəsini açmağa imkan vermir. Bu istiqamətdə hər hansı addımın atılma cəhdini dərhal aqressiv reaksiya ilə qarşılayır və Ermənistanda vətəndaş qarşıdurması yaratmağa çalışır. Bütün bunlara baxmayaraq, Paşinyan hakimiyyəti vaxtaşırı Azərbaycan və Türkiyə ilə münasibətlərin normallaşdırılmasının vacibliyini gündəmə gətirir. Ermənistan üçün bu iki dövlətlə nəqliyyat, kommunikasiya xətlərinin açılmasının və iqtisadi ticarət əlaqələrinin qurulmasının faydalı olduğunu arqumentləşdirməyə çalışır və bu baxımdan rəsmi İrvanın son davranışları yeni münasibətlər anlaşmasının ön plana keçməsinə yol aça bilər. Məsulondadır ki, baş nazir Nikol Paşinyan bir müddət öncə Türkiyə ilə münasibətlərin bərpasına hazır olduğunu bəyan etmişdi. O, bu addımın Ermənistanın maraqlarına cavab verdiyini vurğulamışdı və Kremldə qızıqla qarşılansa da, yaxın vaxslarda bunun mümkün ola biləcəyinə ehyam vurmuşdu. Təbii ki, rəsmi Ankara Erməni baş nazirin bu açıqlamasını reaksiyasız buraxmadı. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Cənubi Qafqazda sülhün və əminamanlığın hökm sürməsinə yol aça biləcək proseslərə töhfə verməyə hazır olduğunu bildirdi və rəsmi Yerevan dərhal bu açıqlamanı ümidverici əlam kimi qəbul etdi. Məsələ ondadır ki, baş nazir Nikol Paşinyan buna cavab olaraq Ermənistan regionunda sülhün bərqərar olması ilə bağlı Türkiyədən bəzi açıq və müsbət işarələr almaqda olduğunu dedi. Erməni baş nazir bu müsbət işarələri dəyərləndirmək niyyətində olduğunu da qətiyyən izlətmədi. Biz Türkiyənin müsbət işarələrini eyni məzmunda cavablandıracağı dedi. Göründüyü kimi rəsmi Ankaranın mövqeyi sabittir. Paşinyan hökuməti real addımlar atacağı təqdirdə Ermənistanın mövqeyi cavabsız qalmayacaq. Rəsmi Ankara sadəcə Ermənistan'a ilkin şərtlərini xatırlatmağı da qətiyyən unutmur. Yəni Türkiyə ilə normal münasibətlər üçün Ermənistanın Azərbaycanla yekun sülh sazişini imzalaması vacibdir. Bu baş verərsə, digər problemlərin həlli daha da asanlaşa bilər. Planlaşdırılır ki, Pashinyan hakimiyyəti Ermənistanı Rusiyadan uzaqlaşdırıb Türkiyə üzərindən Qərbə yaxınlaşdırmaq baxımından olduqca real şans qazanmış kimi görünür. Bu şansdan yararlanmaq üçün isə Rəsmiyranın Rusiyadan gələcək təzyiqləri dəf etməyə hazır olması vacibdir.